Əziz dostlar, 6 aprel 2025-ci il ikinci videomda sizə Kestel'də yerləşən çox maraqlı bir yeri təqdim edəcəm. Bura Mata Tenis Klubudur. Çox maraqlı bir yerdir. Həmişə buradan bura Mahmudlara gedən yoldur. Yerini görsədim. Petrol ofisi ilə, zapravka ilə üzbəüz. Kestel'də zaten bu futbol meydançalarını hamı tanıyır. Tam onun sol tərəfi. Qarşı tərəfdə də hal-hazırda uşaqlar arasında çempionat gedir, futbol çempionatı. Bura Kestel Mahmudlar Spor'un ev oyunlarını oynadığı yerdir. Bura isə Mata Tenis Klubudur. Baxın, burada nömrələri də qeyd olunub. Böyük ərazisi var. Həmişə buradan keçəndə görürdüm buranı. Amma bura ilk dəfədir gəlirəm. Çox gözəl yaşıllıq ərazi və düz dənizin sahilində tenislə məşğul olmaq imkanı yaradır sizə Mata Tenis Klubu. Yəni bu özü bir nemətdir. Çünki tam dənizin kənarında, təmiz havada fiziki hərəkətlər, tenis ağır idman növüdür. Çox hərəkət tələb eləyir. Bir o qədər də elit idman növü sayılır. Məsələn, dünyada 3 dənə elit idman növü olsa, onun biri, bəlkə də birincisi tenisdir. Burada Mata Tenis Klubunda uşaqlarınızla fərdi məşğul ola bilərlər. Baxın, hal-hazırda orada məşq prosesi gedir. Bir balaca qız uşağına məşqçilər kömək eləyir, məşq keçirlər. 3 dənə tenis kortu var burada. Bu tərəfdə isə açıq havada oturmaq üçün yer, kafe var. İndi əvvəlcə biraz əraziyə baxaq, tenis kortlarına baxaq. Sonra isə davam edərik. Burada isə maşınlarınızı park eləmək üçün yerdir. Havalar yavaş-yavaş qızır, 20 dərəcə temperatur var. Tam Mata Tenis Klubunun yanında 47 nömrəli çimərlik var. Yayda gəldiniz, məşqinizi etdikdən sonra rahat çimərliyə daxil olub istirahətinizi davam eləyin. Həm idman, həm sport, hamısı bir arada. Profesional tenis kortlarıdır, böyük. Burası biraz balaca tenis kortudur. Bəli, Alanya'da, Kestel'də belə gözəl yer var. Hər cür məşq eləmək üçün şərait var. Kolay gəlsin. Siz də uşaqlarınızı, övladlarınızı gətirib burada məşqə yazdıra bilərsiniz. Dənizi də görsədim, tam dənizin sahilində. Buradan birbaşa qapı çimərliyə çıxır. Əziz dostlar, bura isə Mata Tenis Klubunun kafesidir. Göstərim sizə. Hal-hazırda kənarları üstü bağlıdır. Yayda isə açılacaq. Merhaba, kolay gəlsin. Burada qəşəng cürbəcür içkilər filan, oturub məşqdən sonra istirahat edə bilərsiniz. Və əziz dostlar, yaxınlaşıram tenis kortunun sahibi, işlətməcisi Maqsud abiyə. Maqsud abi, merhaba. Elif Hanım da buradadır. Kolay gelsin. Teşekkür ederiz. Bilgi alabilir miyiz sizin bu tenis? Biz her yaştan 4 yaşından 70 yaşına, 80 yaşına kadar herkese tenis dersi veriyoruz. Hem de kiralama yapıyoruz. Dışarıdan gelen müşterilerimizi de kabul ediyoruz. Kiralayıp kendileri de oynayabiliyorlar. Ayrıca biz kendimiz antrenörlerimizle, profesyonel antrenörlerle ders de veriyoruz kortlarımızda. Kiralamaya gelenler kendileriyle getirmeleri lazım, yoksa siz onu... Malzemeleri yoksa biz malzeme temin ediyoruz onlara. Top, raket verebiliyoruz. Yani buraya spor kıyafetleriyle gelen herkese tenis oynamalarını istiyoruz. Burada muhtemelen soyunma, giyinme... Soyunma, hemen arka tarafta odalarımız var, tuvaletlerimiz var, kafemiz var. Bir de en az ne kadar kiralayabiliyorlar? 15 dakika, yarım saat, 1 saat? Saatlik kiralama oluyor. 1 saat en az. 1 saat ve üzerinde kiralama gerçekleşiyor. İstediği kadar oynayabiliyoruz. Çok iyi. Saat kaçta açılıyoruz, kapanıyoruz? Sabah 8'de açılıyoruz şu anda. Yaz döneminde 7'de başlıyoruz. Sabah 7'de, gece saat 12'ye 1'e kadar buradayız. Bence
Alanya'da böyle bir yer bulmak mümkün değil. Denizin tam kenarında, Şu anda spor. Türkiye'de sayılı yerlerden bir tanesi. Türkiye'de hatta Evet. maşallah. Kaç yıl oldu biz çalışıyoruz? Biz 6 yıldır buradayız. 6 yıldır. Ama 1 yıldır aktif şekilde sürekli kendimizi güncelleyerek devam ediyoruz. Maşallah. Evet. Evet, Bizim için sadece tenis, gelip tenis oynamaları değil, buranın keyfini çıkarabilecek, gelip kafede oturabilecek, sahilde oturabilecekleri, dinlenebilecekleri, yiyecek içecek fırsatlarından faydalanacakları bir ortam burası. Sosyal bir ortam. Herkesi bekliyoruz. Abi bu plaj size mi ait? Yoksa Plaj o bize ait değil. Bir değil. arkadaşımızın. Hı hı. Ama buradan direkt oraya Tabii çıkış var. Sahile çıkış. Ben az önce söyledim, burada spor yapıp orada dinlenebilirsiniz veya burada oturup. Sizde yemek yok galiba, sadece içecek. Bizde yemek de olacak. Ha, yemek de var. Aperatif tost. Fast food tarzı şeyler. Fast foodlar yaza doğru. Evet. Evet. Çok iyi. Çok memnun oldum ben de. Biz de inşallah geliriz, otururuz. İnşallah bekleriz. Herkesi bekleriz. Teşekkürler. Görüşürüz. Sağ olun. Kalın, görüşürüz. Kolay gelsin. Belə əziz dostlar, sizi hamınızı Mahta Tenis Klubuna dəvət edirik. Həm gəlib idmanla məşğul olub istirahət edə bilərsiniz, yemək, içmək, hər şey olacaq. Baxın, burada da bağça ərazisi var, gözəl. Axşam tərəfi çox sərin olacaq buralar. Bir sözlə maraqlı bir yerlə tanış olduq. İnşallah növbəti videolarda görüşərik. Sağ olun, var olun.